Rusiya ordusunun Suriyadakı yüce rütbəli zabitlərinin Sipo və Şia ministrləri ilə görüşünün detalları səsləndi. Bu barədə Türkiyə mediyası məlumat yayıb. Qeyd olunur ki, Rusiya İsrail hücumlarından hərbi texnikalarının zərər görməsinin səbəb gətirərək İrandan Suriyanın həma və Tortuz şəhərlərindəki hərbi bazaları tərk etmələrini istəyib. Xüsusilə Rus əskirləri ilə İran silahlıları ilə birlikdə istifadə etdiyi hərbi bazalara hücumlar da İsrailə qarşı əli zəif olan Rusiya tələvi məsuliyyətə cəlb etmək üçün ministərin orada olmadığını sübut etməyə çalışır. Moskva strateji mövqeyinin sarsıldığını gördüyü üçün görüşdə 49-cu əlayn ətrafında yerləşən İran bazalarının boşaldılmasını təəkkidlə tələb edirəm. Sözügedən hərbi bazada İran üçün kritik bir yerdədir. Çünki Tehran xüsusi təminatları, S-200 Zenit raket kompleks sistemlərini və Rusiya istehsalı olan digər hərbi teçinanlar burada yerləşir. Moskva və İran qüvvələrinin Əl-Həmdiya şəhəri yaxınlığında onlardan uzaqda yerləşən hərbi bazaya çəkilməsini istəyir. Rus məmurları daim qəlibə montranı təkrarlayırlar xüsusi əməliyyat vətlında başa çatdırılacaq. Qəb xüsusi əməliyyatın müddətini uzadır. Deyəsən onlar hələ də heç nəyə başa düşməyiblər. Müharibənin bitmə tarixini yalnız Ukrayna öz ərazilərini tədricən azad etməklə müəyyən edəcək. Bunu Ukrayna prezidenti Volodimir Zelenski məsləhətçi Mykhail Podolyak deyib. Podolyak qeyd edib ki, Ukrayna təcili müharibənin bitmə tarixini deyil, həm də Rusiyanın Ukraynaya ödəyəcəyi reparasiyanın məbləğini müəyyən edəcək. Azərbaycanın təklif etdiyi 5 bəndə bağlı Ermənistan tərəfinin başçısı dəyişməzdir. Bunu Ermənistan xarici işlər naziri Ararat Mirzoyan deyib. Əvvəllər dediyimiz kimi martın olunda Azərbaycanın irəli sürdüyü təkliflərdə bizim üçün qəbul etməmə seçinə yoxdur. Başqa bir məsələ odur ki, bu təkliflər Ermənistan-Azərbaycan heyət-həftəli sülh gündəliyinin bütün məsələlərini əhatə etmir deyə nazir bildirdi. Mirzoyan Ermənistanın buna əlavə etdiyi təklifləri Azərbaycana çatdırdı qona. Və bu kontekstdə sülh danışıqlarına hazır olduğunu bildirib. Onun sözlərinə görə, bunu Bruseldə prezident İlham Əliyevlə görüşündə başlanğıcın Nikol Paşniyan bir daha təsdiqləyib. Azərbaycan iki dövlət arasında münasibətlərin normallaşması üçün beş baza prinsipni irəli sürür. Dövlətlərin bir-birlərinə hüquvveliliyi, ərazi bütövlüyü, beynəlxalq sərhədlərin toxunulmazlığı və siyasi müstəqilliyini qarşıluqlu şəkildə tanınması, dövlətlərin bir-birlərinin qarşı ərazi ehtiyalarının olmamasının qarşılıqlı təsdiqi və gələcəkdə belə bir ehtiyanın qaldırılma şansına dair hüquqi öhdəliyin götürülməsi, dövlətlər arası münasibətlərdə bir-birlərinin təhlükəsizliyini hədəf törətmədən siyasi müstəqillik və ərazi bütövlüyünə qarşı hədə və gücdən istifadə etmədən, hətta BMT-nin inzalanmasını məqsədlərinə uyğun olmayan digər hallardan çəkinmək Dövləslərlətin intimitasiyası və demarkasiyası, diplomatik münasibətlərin qurulması, nağdiyat və kommunikasiyaların açılışı, digər müvafiq kommunikasiyaların qurulması və qarşılıqlı maraq doğuran digər sahələrdə əməkdaşlığın qurulması. Türkiyə təhlükəsizliyi qüvvələri avqust ayı ərzində 90 terrorçunun zərəsizləşdirib. Bunu Türkiyə Daxili İşlər Nazirinin müavini İsmail Şataqlı deyib. O qeyd elib ki, əməliyyatlar zamanı 90 terrorçu zərəsizləşdirilib. Onlardan on dənəsi ölü, 60-ı sağ ələ keçirilib. 14-ü isə təslim olub. Bu terrorçulardan 77-si PKK/KCK-nin, 13-ü isə İŞİD-in. 2022-ci ilin iyun ayında Türkiyədə illik inflyasiya 79,16% təşkil edib. Türkiyə G20 ölkələri liqasında ən yüksək inflyasiyaya malik ölkə adını alıb. G20 ölkələrində ən son inflyasiya dərəcələrini təqdim edirik. Səudiyyə Ərəbistanı 2,3%, Yaponiya 2,4%.

9,1% İngiltərə, 9,10% ,11 Braziliya, 11,9% Rusiya, 15,9% Argentina, 58,8% Türkiyə, 79,6%. Qeyd edək ki, G20 yaxud Böyük 20lüc dünyanın ən böyük iqtisadiyyata malik 21 ölkəsindən və Avropa ittifaqından ibarətdir. 1999-cu ildə yaradılıb. G20 tədbirlərində yalnız üzv dövlətlər deyil, dəvət olunan dövlətlər də İşləyir. Rusiya qarşı icranə təsiri, sanksiya, neft-qaz qiymətəninin ucuzlaşması, rubla təsir edən gecənə atdım, xarici şirkətlərin Rusiya bazarından çıxmaması deyil. Tam təsiri satışların artması ola bilərdi. Qərb ölkələrinin Rusiya qarşı sanksiyalarının qısa zaman üçün heç bir təsiri yoxdur. Əlbəttə, orta və uzun zaman kəsmində təsirləri olacaq, amma buna 2 il və daha artıq zaman lazım olacaq. Bəs Ukrayna 2 il və daha artıq dözmək imkanı varmı? Qərb hər şeyi təsnih edir, çünki passivli toplumunu əsasən Rusiya xalqını çözə bilməyib. Hələ də anlamır ki, Rusiya əhalisinin 80% elə Putin adan ibarətdir. Cama ilə Putin də yenə deyir. Neftə qarşı sanksiya qoydular. Qiymət başlaşdı. Bu gün Rusiya neftini Hindistana və Çinə satır. Bəli, təqribən 20-30% daha ucuz satır. Amma ən azı 80-90 dollara sata bilər. Rusiyada neftin maya dəyəri isə 10-14 dollar aralığıdır. Qaza qarşı sanksiya qoydular. Qazın qiyməti Qərbdə kəllə çarxa çıxdı. Rusiya necə qaz satırdısa, elə də satır amma əvvəl 240 dollara satdığı qazı bu gün 1000 dollara satmağa nail olub. Economic Times nəşri yazır ki, yanvar-iyun aylarında Hindistan Rusiyadan neft alışını 50 dəfə artıb. Ukrayna müharibəsindən kədər Hindistan müəmmə istiqlaq etdiyi neftin cəmi 0.2 faizi Rusiyadan alırdısa, indi 11 faizə yaxın Rusiyadan alır. Çin isə Rusiyadan neft alışını 56 faizə atır. Nəticədə neftlə, benzin qiymətləri ilə bağlı problem qəbdə, Avropa və Abuşda yaşanır. Qəb şirkətlərinin özləri də primitiv və baş aldadıcı skem qrup pul qazanırlar. Neftlə 49% dolu tankər Rusiyadan çıxır. Sonra Ərəb ölkələri nimprinin limana daxil olur. Orada 51 faiz həmin ölkənin neftini tankerə doldururlar. Gəminin nömrəsi və identifikasiya kodu dəyişdirilir. Sonra tam leqal şəkildə o neft qərbə satılır. Yəni dünyada heç vaq pulu və ideyanın qarşısını sürün yolla almaq olmur. İndi də dar bir çevrə ciddi pul qazanır. Həm də bahalı neft qaz dünyada də mövzudur yaşıl enerjiə keçidə stimullaşır. G7 ölkələri Rusiyadan qızıl alışına qadağa -qa qoyulması təklifini qəbul etdilər. Bu qərarın Rusiyaya 19 milyard dollar ziyan vuracağı deyilir, amma yenə səhv hesablayırlar. Rusiya indi qızılı qərbə deyil, Hindistana satacaq. Zaten dünyada fiziki qızılı ən çox alan ölkə Hindistandır. Yəni Rusiya heçnə itilməyəcək. Qərbə satdığı qızılı indi Hindistan və Çinə satacaq. Müharibədən öncədə dəfələrlə qeyd olunmuşdu ki, Rusiyanın səfihlətmək üçün onu tışlamaq yox qucaqlayıb bormaq lazımdır indi orta uzun müddətdə Rusiya zəifləyəcək amma dünya və Ukrayna uzun zaman davam gətirə biləcəyimi bax əsas sual budur çünki qərbin ən güclü yerik demokratiya seçki olduğu kimi ən zəif yeri də məhz seçki və demokratiyadır Dünyada qiymət artımı, inflyasiya, qeyri-sabitlik demokratiyalara zərbə vurur. İndiki hakimiyyətləri zəiflədir. Növbəti seçkilərdə onların məğlubiyyətinin zəminini hazırlayır. Putin kimi diktatorluqda isə seçki və demokratiya dəyəri yoxdur. Ondan bunu tələb edən toplumla yoxdur. Ona görə də demokratiyanın yan təsirlərindən sığortalanıb vəşi kimi müharibə aparır. Hələ uzun aylarda aparmaq qadirdir. Toplum Putinləşib. Nə iqtisadi itkilər, nə də insan ölümlərinin sayı onlara təsir edir.